Yaşına anaklasika girmək istəyirəm. Hə? Anaklasika. Yox olmaz, sən arda klasika nə işin var? Klasiklərini tapacaq. Nə evi? Sən bu rusun əməlidə ilərlətmisən, ha? Nəsə də anaklasika girmək istəyirəm. Olmaz. Istəyir, olmaz. Yaxşı, Fatma, yaxşı, Fatma, yaxşı, yaxşı. At, at, adını klasik. Ön adım olsaydı. Ön şəkildim olsaydı. Yaxşı. Ön adım olsaydı. Söyləyəsən, məni sevgili vaxtdakı kimi istəmdən, o vaxtdakı kimi istəsəydin, deyədin. Sadəcə, sadə vermiyəm. Bundan mı sənə verdi kimi məni də? Abi, sən...